Bir neçə gün bundan əvvəl Prezident İlham Əliyev 4 saatlik mətbuat konferansı zamanı yerli ve xarici media nümayəndələrinin müxtəlif aspektdə ünvanladığı 50'ye yaxın suallarını 4 dildə cavablandırdı. Tədbirin təxminən 2-ci saatında Rusiyanın RIA Novosti agentliyinin əməkdaşının verdiyi sual bir məsələnin dünyanın diqqət mərkəzində olduğunu növbəti dəfə göstərdi. Həmin məsələ müharibədən sonra işğaldan azad olunmuş ərazilərdə minaların təmizlənmə prosesi ilə bağlıydı. Ərazilərin minalardan təmizlənməsi məsələsində biz hələ yolun başlanğıcındayıq. Biz hələ cəmi bir neçə min hektar ərazini təmizləmişik. Mən yeni hərbi bölmələrin, Azərbaycan Müdafiə Nazirliyinin yeni mühəndis istehkamçı batalyonlarının formalaşması barədə göstərişlər vermişəm. Bu bölmələr artıq formalaşıb. До этого у нас существовала структура, статус которой был достаточно неопределённый. Bu yaxınlarda biz Türkiyədən müasir texnika almışıq. O artıq gətirilib. Bu texnika bizim işimizi xeyli asanlaşdıracaq. Bununla paralel olaraq mən yaxın vaxtlarda mina təmizləmə üzrə dövlət agentliyinin yaradılması barədə sərəncam imzalamışam. Bundan əvvəl bizdə mövcud olan ANAMA adlanan qurumun statusu çox qeyri-müəyyən idi. O vaxt ilə işğaldan azad edilmiş ərazilərin bərpası üzrə mövcud olmuş komissiyanın nəzdində yaradılmışdı. Bu işi gücləndirmək üçün biz dövlət qurumu yaratdıq. O artıq formalaşıb. Agentliyin səmərəli işləməsi üçün biz bu ilin investisiya proqramında təqribən 100 milyon manat ayıracağıq. Gəlin, ötən ilin noyabrın 25-də Azərbaycan ordusunun işğaldan azad edilən Kəlbəcərə necə daxil olmasını xatırlayaq. Kadr 44 günlük müharibənin qalibiyyətinin heç də asan olmadığını deyir. Hər bir zəfər addım-addım, qarış-qarış dəqiqlik hesabına qazanılıb. Düşmən məqsədli şəkildə işğalda saxladığı bütün əraziləri, hətta hərbi təyinatı olmayan əraziləri belə minalayıb. Eyni zamanda göstərilən kadr düşmən hilələrinin göstəricisiydi. Məhz bu məqsədlə minalardan təmizləmə prosesi istiqamətində addımlar atıldı. Azad edilmiş ərazilərdə qoşunların hərtərəfli mühəndis təminatı üzrə tədbirlərin görülməsinə başlanıldı. Belə ki, mühəndis qoşunlarının bölmələri avtomobil və döyüş texnikasının kolonlarının təhlükəsiz hərəkəti üçün yolları bərpa etməyə və minalardan təmizləməyə başladı. Bundan əlavə əkin sahələrdə minalardan təmizləndi. Hazırda da Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işləri aparılır. Bugünədək xeyli sayda mina və partlamamış döyüş sursatı utilizasiya edilib. Görülən işlər çərçivəsində Türkiyədən alınan müasir tələblərə cavab verən mühəndis texnikası və avadanlıqlarının bir hissəsi ölkəmizə gətirildi. Texnika və avadanlıqlar azad edilmiş ərazilərdə dislokasiya olunan Azərbaycan ordusunun mühəndis istehkam bölmələrinin sərəncamına verilərək yaşayış məntəqələrimizin və əkin üçün yararlı olan ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərinə cəlb edilir. Daha sonra Türkiyədən texnikaların və avadanlıqların sınaq mərhələsi həyata keçirildi. Qardaş ölkədən ilkin mərhələdə 20 ədəd mexaniki mina təmizləmə texnikası alınıb. Bundan əlavə Türkiyə Silahlı Qüvvələrinin ölkəmizdə olan minadan təmizləmə üzrə heyəti xüsusi hazırlanmış mühəndis şəhərciklərində mühəndis təminatı tapşırıqlarının yerinə yetirilməsi üzrə məşqlər keçirdi. Məşqlər zamanı istehkamçılar ərazinin kəşfini aparır, xüsusi avadanlıqda və təlim keçmiş itlərdən istifadə etməklə minaların aşkar edilməsi və zərərsizləşdirilməsi üzrə təlim tapşırıqlarını icra edir. Prezident İlham Əliyevin sözlərinə görə, müharibə başa çatandan dərhal sonra ərazilərin minalardan təmizlənməsində iştirak etmək və bizim istehkamçılara treninqlər keçirilməsi üçün Türkiyə Müdafiə Nazirliyindən 100-dən çox mütəxəssis ezam edilib. Bundan əlavə müharibə başa çatandan dərhal sonra Ağdam rayonunun ərazisinin minalardan təmizlənməsində Rusiya Fövqəladə Hallar Nazirliyinin bir qrupu da iştirak edir. Rusiya Fövqəladə Hallar Nazirliyi qrupunun əsas fəaliyyəti Rusiyalı sülhməramların məsuliyyət zonası ilə bağlıdır. Lakin onlar burada da iştirak edirlər. Hazırda Rusiyanın mülki müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyinin pirotexniklərindən ibarət qrupu Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə işğaldan azad olunan torpaqlarda minaların təmizlənməsi əməliyyatını həyata keçirir. Bundan başqa Rusiyalı mina axtaranlar Xocalının minalardan təmizlənməsi işlərinə də başlayıb. Prosesdə çox funksiyalı Uran-6 robot kompleksindən istifadə edilir. Bu işə Rusiyanın Müdafiə Nazirliyinin mina axtaranlar şöbəsi də cəlb olunub. Ölkə başçısının qeyd etdiyinə əsasən ilk növbədə haranın və necə minalardan təmizlənməli olması barədə beynəlxalq təcrübə var. Bura kommunikasiyalar, yaşayış məntəqələri və kənd təsərrüfatı fəaliyyəti üçün yerlərə aiddir. Əslində isə post-müharibə dövründə Cenevrə Konvensiyasının mina əleyhinə fəaliyyət və sülhün bərqərar olunması ilə bağlı əməkdaşlıq qaydalarının ikinci hissəsinə əsasən
Ermənistan tərəfi minalanmış sahələrlə bağlı xəritələri Azərbaycana təhvil verməli idi. Ermənistan tərəfində düşünmürəm ki, bütün həm Qarabağın birinci belə deyim, birinci Qarabağ müharibəsi zamanı, həm ikinci Qarabağ savaşı zamanı, həm də bu müddət arasında düzülən minaların sxemlərinin və xəritələrinin hamısının olduğunu düşünmürəm. Mümkündür ki, bir hissəsi olmasın və yaxud da müharibə vaxtı sıradan çıxsın. Lakin bu xəritələrin tamamının olmaması qətiyyətlə mümkün olan şey deyil. Bu xəritələrin böyük bir hissəsi Ermənistanın əlində mövcuddur. Hə, onların verilməməsi isə Ermənistanın bir daha insan həyatına verdiyi dəyərin bir göstəricisi hesab olunmalıdır. Qeyd edək ki, bu minalar həm hərbiçilər, həm də mülki insanlar üçün təhlükə olaraq qalmaqdadır. Ərazilərin işğaldan azad edilməsindən sonra bu qəbildən olan şəxslər minaların qurbanına çevrilib. Bu təhlükənin mövcudluğunu nəzərə alaraq, işğaldan azad olunmuş ərazilərin mina və digər partlayıcı maddələrdən təmizlənməsi əməliyyatları bitənədək fövqəladə hallar və Daxili İşlər Nazirlikləri əhalidən həmin bölgələrə icazəsiz səfər etməməyi xahiş və tələb edir.